Salam dostlar, fevral ayının əvvəli Türkiyənin bir neçə bölgəsində zəlzələ baş verdi və bu zəlzələ nəticəsində 40 mindən artıq insan dünyasını dəyişib və bu günləri mənim qonağım Almaz Qasımovadır. Almaz zəlzələ baş verdiyindən bir neçə gün sonra zəlzələ bölgəsinə getmişdi və jurnalist kimi oradaydı. Bir neçə gün ərzində başqa Azərbaycanlı jurnalistlərlə bir yerdə zəlzələ olan müxtəlif bölgələrdə getdi, oradan xəbərlər paylaşırdı. Almaz yenicə Türkiyədən qayıdıb və qərar gəldi ki, orada gördüyü ilə bağlı təəssüratlarını bizlə paylaşsın. Çox sağ ol Səməd, təəssüf eləyirəm ki, məhz bu mövzuda sənin qonağınam. Çox istəyərdim ki, başqa mövzulardan danışardıq, daha əhval ruhiyyəmiz yaxşı olacaq bir mövzulardan danışardıq. Bu barədə danışmaq həqiqətən də Səməd çox çətindir. Bu pafus deyil, bu boğazdan yuxarı deyilən bir söz deyil. Çünki bir var televiziya vasitəsilə izləyirsən, bir də var bu hadisələrin canlı şahidi olursan. Mən ora gedəndən sonra başa düşdüm ki, bu Xocalıda 20 yanvar hadisələrini canlı görən insanlar nələr çəkib və indi onların doğrudan da o psixologiyası hansı səviyyədədir, nə dərəcədədir? Çünki insan hadisələrin özü canlı şahidi olanda çox çətin bir dönəm başlayır. Həm psixoloji tərəfdən, həm fiziki tərəfdən 2 gündür gəldiyim, amma inan tam səmimiyyətimlə deyirəm ki, gecə doğrudan yata bilmirəm. O hadisələr sanki lent kimi insanın gözü qabağında hər gün keçir və düşünürəm ki, mən bura gəldim, duş qəbul elədim, hansısa isti suyla əlimi yudum, yeməyimi yedim, amma indi oradakı insanların vəziyyəti düşündükcə çox pis təsir eləyir mənə. Onlar necədir indi, hansı vəziyyətdədirlər? Əvvəldən başlayaq. Ora getmək nəcür oldu və ilk getdiyin bölgə, şəhər haraydı? Jurnalistlərlə birlikdə biz getdik. Bütün bölgələr oldu demək olar. İlk olaraq İstanbulda havalimanı, daha sonra biz maşın kiraladıq və yollandıq zəlzələ olan bölgələrə. Yol boyu olan hadisələri danışmaq istəyirəm. Dəhşətli bir xaos yaşanırdı. Benzin doldurma məntəqələrində, yollardakı tıxac, kimisi yaşadığı ərazini tərk eləməyə çalışırdı. Kimisi həmin əraziyə yardım aparmağa çalışırdı. Təcili yardım maşınlarının səsindən sanki qulaqlar tutulurdu. O qədər təcili tibbi yardım maşınları, tırlar yola düzəlmişdilər ki, hansı ki, gedib kömək eləyə bilsinlər. Benzin doldurma məntəqələrində dəhşətli dərəcədə tıxac, hətta mən bunun görüntülərini də çəkib göndərmişdim. İnsanlar istəyirdi ki, tez bir zamanda benzin tədarükünü görsün və yollansın zəlzələ bölgələrinə. Təbii ki, burada bir məsələ də var ki, bəzi insanlar ora yardım aparmaq məqsədi ilə gedirdilər və yaxud da yaxınlarını görmək məqsədi ilə gedirdilər və bu da tıxaca səbəb olurdu. Dəfələrlə çağırış olundu ki, xahiş olunur, heç kəs əlavə, media nümayəndələri, tibbi yardım, tır maşınları bunlar istisna olmaqla digər insanlar gəlməsin. Xilas edicilər ora getsinlər. Bəli, xilas edici, çünki tıxac yaranmışdı. Biz ora 16 saata çata bildik. Sürücümüz türk idi, yolları bilirdi. Qısa yolları bilirdi. Onu bilə-bilə hətta biz ora çatdıq 16 saata. Yəqin bu uzun bir söhbət vaxt. Hansı bölgədən gedirik? Biz İstanbuldan çatdıq, deməli Hatay bölgəsinə, İskəndəruna getdik ilk olaraq. Hatay bu yaxınlarda şəhər, bəli, yenidən zəlzələ oldu. İskəndərunda həmin vaxtda liman alışmışdı. Limanda partlayış baş vermişdi. Şəhər sanki alova bürünmüşdü. Biz içəri daxil olduq, bizim hələ xəbərimiz yoxdu burada liman yanır da. Biz elə başa düşdük ki, şəhər alışıb və ilk dəfədən belə bir qorxu hissi yarandı ki, artıq şəhərlər alışmağa başlayıb. Siz ora çatanda gecə idi yoxsa gecə? Gündə? Biz gecə çatmışdıq və gecə şəhər təsəvvür eləyin işıqlar yox. Alovun işığından sizə belə təsirat yarandı ki, şəhər alışıb. Çünki nəyə görə? Qaranlıq. Təsəvvür eləyin, sizə mənzərəni deyirəm, qaranlıq, bütün binalar çöküb, hər kəs bir vahimə içində və təsəvvür eləyin, bir hissi alışıb. Qorxu filmini xatırladır. İçəri daxil olduq, biz artıq bilirdik hara getdiyimizi. Başladıq biz ərazini gəzməyə və sonradan məlum oldu ki, bəs yanan limandır və yanğını söndürən maşınları limanı yanğını söndürməyə çalışırdı. Amma bir şey deyim, İskəndərunda sakitlik hökm sürürdü. Yəni işləyən insanlar var idi, qazıntı işləri gedirdi, amma sanki bir qorxulu, vahiməli bir sakitlik hökm sürürdü. Biz orada çəkiliş elədik digər yerlərə. İskəndərun üzrəm Hatayın ərazisində yerləşən şəhərdir. Bəli, Hatayın şəhəridir. Mən deyərdim ki, baxırsan şəhər yoxdur. Sanki bir film çəkilir orada, sanki bilərəkdən ora dağıdılıb. Yəni belə bir təəssürat yaranırdı sanki. Bu zəlzələdən baş vermiş bir qorxunç hadisə kimi görsənmirdi yəni. Siz ora çatanda xilas edicilər nə qədər idi, insanlar nə edirdi? Ümumiyyətlə işıq yox idi, dedin. İşıq yox idi. Nə cür insanlar çalışırdı ki, qaranlıqda nə tərsə kimsə xilas edəsin. Xaos.
bildiğin xaos. Sanki başlarını itirmişdiler. Bilmirdiler neyin əsinlər. Yani insanlar biz gedən vaxta deyim ki çox idi həmin ərazidə. Yox, insanları evakuasiya olunmuşdu. Yani həmin vaxta insanlar evakuasiya olunmuşdu. Çox insan yox idi. Amma sanki o yangın bir yanda, insan fikirləşirsən ki dağıntılar altında qalan insanlar bir yanda, kömək istəyən insanlar bir yanda, hamısı evakuasiya olunmamışdı. Bir hissə var idi. İnsanda qəribə bir kömək eləmək hissi yaranırdı. Sanki istəyirsən bütün peşəni atasan və hər yerə özünü çatdırırsan. Hər yana özünü elə bir sən təksən və hər yana özünü çatdırmaq istəyirsən. Bu dəhşətli bir his yaradır adamda. İstəyirsən bütün dağıntıları tam səmimiyyətimdən deyirəm, hətta danışanda belə tüklərim biz durur. Hə. Allahdan bir güc istəyirsən ki, sənə bir güc versin və bütün daşları qaldırasan, insanları xilas eləyəsən. Hətta mən qaranlıq bir yerə keçdik. Türk o sürücü digər uşaqlar çəkiliş eləyirdi. Biz həmin o türk sürücü ilə birlikdə irəli keçdik. Təsəvvür eləyin. Necə qorxulu bir yəni yerdə, qaranlıq küçələrdir və orada heç kəs yoxdur da, sən o küçələrlə irəliləyirsən və hər yanda sökülüb. İnanın, mən gedə-gedə biraz belə qorxu da insanda yaranır və niyə görə yaranır? Düşünürsən ki, bu dağıntılar altında hələ yaşayan və sağ insanlar var. O hissləri danışanda adam çox belə pis, qəribə olur. Hər getdiyim yerə deyirəm, kimsə varmı burada? Qışqırıram ki, bəlkə nəsə səs eşidərəm. Gedərəm qazıntı işləri aparan şəxslərə yaxınlaşaram. Deyərəm, burada adam qalıb, gəlin kömək eləyin. Bir yandan da insan o qədər qorxur. Təsəvvür eləyin, binalar yarısı dağınıq vəziyyətdə, yarısı tamamilə uçub və hər an təhlükədir ki, bu bina sənin üzərinə düşə bilər və elə bir yollara girmişdik ki, orada dəhşətli bir səhnələr var idi, dəhşətli bir, necə deyimi, görüntülər var idi. Oradan hər addımladıqca mən qışqırırdım. Burada kimsə varmı? Burada adam varmı? Amma səs təbii ki biz eşitmərik o səsi. Müəyyən aparatlar var ki, o səsi daha aydın eşitmək olur o aparatlarla. İskəndərundan sonra biz getdik Qaziantepə. Qaziantepdə mərkəzə yollandıq. Mərkəzdə mən sizə bir şey deyim. Qaziantepin daha çox ilçəsi, kəndi dağılmışdı. Mərkəzdə də dağılan hissələr var idi. Məsələn bir rayonu götürək. Tutalım ki, yəni uzaq olsun Nərmanov rayonu. Təsəvvür elə Nərmanov rayonu tamamilə dağılıb. Mərkəzdə də elə idi. Məsələn, Qaziantepin özündə, mərkəz hissədə tamamilə binalar yerlə yeksan olmuşdu. Bir hissə tamamilə yox idi. Amma digər hissəyə baxırsan, hər şey normaldır, binalar normaldır, yerindədir. Mən orada daha çox sarsıldım. Yəni, o Qaziantepdə niyə görə? İnsanlar orada daha çox gərgin idi. Bəlkə də biz axşam vaxtı idi, İskəndərunda çox adamlar görmədi. Onlar artıq tamamilə haldan düşmüşdülər, çökmüşdülər. Biz səhər vaxtı artıq Qaziantepə çatdıq. Təsəvvür elin hamısı gərgindir. Sən mikrofonu, sən kameranı qaldıra bilmirsən. Hər kəs gərgindir və sənə qışqırır, niyə çəkirsən? Onlar bilmir ki, sən de media nümayəndəsisən. Bəzən bu internetdə, sosial şəbəkələrdə də yayıldı ki, TikTokerlər, digər insanlar gəlir sırf görüntü götürmək üçün və bu da tıxaca səbəb olurdu, digər məsələlərə səbəb İşlərə olurdu. Mane olurdu. Ona görə o insanlarda xüsusi bir qəzəb yaranmışdı ki, siz niyə çəkirsiniz, bizim acımızı niyə çəkirsiniz? Amma bir şey yaxşı idi ki, məsələn biz deyəndə ki, Azərbaycan mediası artıq hər yan, yəni yaşıl ışığı idi, keçə bilərsiniz, çəkə bilərsiniz. Hə, biz amma bir şey deyim, saygısızlık qəti eləmirdik. Qəti şəkildə empati hissi deyilən bir his var. Özümü qoyurdum o insanların yerinə. Necə ola bilər ki, sənin yaxının orada dağıntı altındadır və sən mənə də yaxınlaşan olsaydı o vəziyyətdə mən də çox gərgin reaksiya verərdim. Empati hissi ilə yaxınlaşırdım onlara və onların dərdinə şərik olurdum ilk olaraq. Daha sonra əgər müsahibə vermək istəyirdisə, əgər danışmaq istəyirdisə, həmin vaxtı zəlzələ baş verən vaxtı harda olub, dağıntılar altında hansı ailə üzvü qalıb, məhz onları soruşurdum. Yaşlı insanlar daha çox sanki ürəyini açmaq üçün bir yer axtarırdılar. Qaziantepdə mənim şahidi olduğum bir şey var ki, insanlar heç biri demirdi ki, mənim valideynim, mənim uşağım, mənim nəvəm cəsədi çıxacaq. Bu şey onlarda qəti yox idi. Hamı sona qədər inanırdı ki, yaxınsa. Hamı sona kimi, bəli, inanırdı ki, mən deyir, yox, demə. Kimsə nəsə deyirdi, hə, ki, ay belə, yəni məsələn, kim hardansa cəsəd çıxır. Deyirdi, yox, nə danışırsan, çıxacaqlar. Bu dəqiqə gözləyirik, çıxacaqlar. Sağ olsunlar, işləyirlər, bizimkilər sağ çıxacaq. Ancaq ona inanırdılar. Əllərində Quran, nə bilim, kitab, dualar eləyirdilər. Bir mənzərə gözümün qabağından getmir. Bir oğlan var idi. O dedilər kənarda onun yaxını var idi. O dedi ki, o həmin sökülən binada təzə ev almışdı və təzə köçmüşdülər. Demək onlar bir iki gün olardı ki, evi düzənə salmışdılar, mebellər almışdılar, yeni ailə qurmuşdu. O insan
O səhnə, mən doğrudan o səhnə çox, mən çox şeyi sanki hafizəmdən, bəzi hallarda silinir hafizəmdən, sanki hafizəmdən silmək istəmişəm o hadisələri. Amma indi danışdıqca yadıma düşür, çox mənə pis təsir eləyir. Həmin şəxs, baxın, donuq bir vəziyyətdə boynunu büküb, bu şəkildə dayanıb evinin sökülməsini izləyir. Yəni, elə binalar var ki, tam sökülməmişdi, ikinci mərtəbə, üçüncü mərtəbə qalmışdı və məcbur idilər ki, o mərtəbələri söksünlər ki, aşağıdakı insanları xilas edə bilir. Çünki hər an xilas edicilər dağıntılar altında qala bilərdi, bəli. O insanın o mənzərəni izləməsi, hansı ki, iki gün öncə bütün ailə şəraitini qurub, bir ailə kimi cəmləşiblər o evdə. İnanın Allaha, o mənzərə mənim ömrü boyu yadımdan çıxmaz. Yaxınlaşdım ona, mən bilmirdim ki, o belə bir hadisə baş verib. Sadəcə yaxınlaşdım ki, nəsə sual verim. Qəti şəkildə cavab vermədi. Qəti şəkildə sonra onun yaxınları dedi ki, bəs iki gün idi o evə köçmüşdülər və yeni ailə idilər də. Yəni, bilmirəm, indi bəlkə də onun dağıntılar altında yoldaşı da qalmışdı. Yəni, necəsə, elə pis bir baxışla izləyirdi o sökülmə anına. Elə bir dəhşətli hüzünlə izləyirdi. Yəni, mən onu heç vaxt unuda bilmərəm, heç vaxt unuda bilmərəm. Bir nəfər də elə yaxınlaşdı, mənim anam qalıb burada, biraz gərgin idi. Mənim anam qalıb, məndən çox gözləməyəcəksiniz ki, o yəni dağıntılar altından çıxan adamı biraz gərgin idi, hansı ki, kimsə çəkiliş eləyəndə və yaxud da necəsə. Biz onu başa düşməyə çalışırdıq, yəni ən azından bilirdi ki, onun ailə üzvü oradadır. Hə, sonra gəldi, bizlə dostlaşdı, yaxın oldu ki, mənim acımı başa düşürsünüz, bilirsiniz. Çox sağ olun ki, siz bizi bu şəkildə normal qarşıladınız və bizim agresiyamızı normal qəbul elədiniz. Təbii ki, normal qəbul eləməyəcək bir vəziyyət yox idi. Nə desələr belə, biz onu normal qəbul eləmək məcburiyyətində idik. Azərbaycan mediası dediyimiz anda hətta icazə verilməyən yerə belə bizi icazə verirdilər. Şərait yaradırdılar. Şərait yaradırdılar. Qardaşımızdır. Müəyyən insanlar var ki, hansı ki, biraz gərginlikdən uzaq olan bir insanlar. Onlar deyir ki, biz izləyirik, sizin yardımlarınızı izləyirik, sizin bizə köməyinizi izləyirik, təşəkkür eləyirdilər. Qaziantepin bir şey deyim ki, ən kəskin zərər dəymiş, ən kəskin ərazisi Nurdağıdır. İlçəsidir, kəndidir, belə deyə, vilayətidir. Qar var idi, yollar ikiyə ayrılmışdı. Ora həm yardım aparmaq çətin idi, həm də ki, əlaqə yaratmaq orayla çətin idi. Amma bütün bunlara baxmayaraq, yəni əlaqə yaradırdılar, yardım göstərirdilər. Biz ora gedəndə bir şey dediyim Səməd, bəzi hallarda o qəmin, o kədərin içində bir sevinç doğurdu. O sevinç nədən doğurdu? Biz yəni getdiyimiz hər bir yerdə mən bilmirəm, bəlkə də təsadüf olurdu, bunu başqa cür dəyərləndirmək istəmirəm, amma hansı yerə ki ayağımız qoyurduq, özə saatlar, məsələn, irəlləmişdi və hər çıxarılan şəxs bir möcüzə hesab olunurdu. Deyirdilər ki, kimsə xilas eləyirlər. Bax, necə deyim sənə, o qədər mən sevinirdim ona. Ayağımız düşərli olurdu. Hətta birinə deyirdim ki, mənim ayağım düşərlidir deyəsən. Hara gedirəm, orada bir adamı yəni xilas eləyirlər. Biz elə Nur dağına çatanda baxdıq ki, əsgərlər, xilas etmə qrupu qaçırlar da. Dedik, hara qaçırlar? Dedilər, bəs səs bir yaşam işarəsi də, yaşam bəlirtisi türklər demiş var həmin dağıntılar arasında. Gedirik xilas eləməyə. Hə, mən də qoşuldum onlara elə ki, yəni bir ən azından bu boyda kədərin içində bir sevincli hadisəyə şahidlik eləyək. Bir ümid işığı, bəli. Getdik, bir oğlanı xilas elədilər. Orada çalışırdı İsveç klas ediciləri. Mən orada diqqət elədim nəyə? Elə soyuq var Səməd, elə soyuq var. Təsəvvür eləyə bilmirsən necəsi. 14 dərəcə, 10 dərəcə.
əlini, yəni soyuqda don aparır da, yəni o dərəcədə soyuq var. Axşamdan başladılar işləməyə və İsveç xilas ediciləri o qədər dəqiqliklə işləyirlər. İstəmirlər ki, birdən nəyisə səhv eləyərlər. Kimsə zədələnsin də dağıntılar altında. Bəli, ona görə gecədən başlayaraq soyuq, qar, şaxda o xilas edicilər, əskərlər, media nümayəndələri çəkilmədi oradan. Ocaq qalamışdılar düzdür, dona-dona, soyuqda. Gecədən başladılar, səhər saat 10 idi. Oğlanı xilas elədilər, sağlam bir şəkildə və təcili tibbi yardım avtomobilinə mindirərək apardılar xəstəxanaya. Saat 10-da biz o qədər donmuşduq çöldə, o qədər belə soyuq idi, dəhşətli soyuq idi. Bizdə bir əməkdaşımız var, hansı canlı yayıma çıxmalı idi, mən ona kömək edirdim, yəni çəkilişini mən aparırdım. 3 dəqiqəlik bir canlı yayım olmalı idi. O 3 dəqiqə ərzində o uşağın əlindən qan açıldı. Yəni o qədər şaxta vurdu ki onun əlinə. Mənim əlim isə donuq bir vəziyyətdə qalmışdı. Mən ocağın yanında yarım saatdan sonra əlimin donu açıldı. Ondan sonra başa düşdüm ki, bu insanlar gör indi bu dağıntılar altında nə zülümlərdədirlər. Bu xilas edicilər hansı əziyyətlə xilas eləyirlər. Müəyyən yerlər var idi ki, biraz insanlar çox uydu, rahat idi, amma əl çatmaz yerlər var idi ki, burada işləmək həqiqətən də qəhrəmanlıq tələb eləyir. Təkcə xilas edicilər üçün yox, orada çalışan jurnalistlər üçün də yardıma gələn könüllülər üçün də hər kəs üçün çətin idi. O zəlzələ baş verdiyi ilk günlərdə Bakıda da biraz soyuq keçdi. Bakıda yaşayanlar bilir də burada hava biraz da soyuq olsa küləklə o kəskinləşir soyuq hava. Həmin günlərdə psixoloji olaraq məndə və ətrafımda olan dost tanışlarda da eyni geri dönüş alırdım ki, bir insanlar çox narahat olurdular. Çünki buradakı soyuq biz yenə də evə gedirik, hardasa isti su var, yəni iş yeri, ev, hardasa marşruta minirik, nəqliyyatda isinirik. Amma adam düşünəndə ki, orada dağılıb hər yer bu insanların isinməyə də yeri yoxdur. O daha da pis təsir edirdi və bəlkə də bu da səbəb olurdu ki, daha çox insan yardım göndərsin ora. Daha çox insan, bilmirəm, görürdün yox internetdə, yəni Bakıda demək olar ki, hamı yardım apardı ki, yardım toplama məntəqələrindən göndərib nəsə yardım eləsin. Səməd, mən o məsələyə gələcəm. İnternetin yoxluğu, bəzi vaxtlarda təbii ehtiyacları ödəmək üçün tualetlərin olmaması, bu da böyük bir problem yaradır da, bu bəzi bölgələrdə, hər bölgəyə bunu aid eləmək olmazdı. Çünki biz Malatyada olanda şəhərin mərkəzində var idi, insanlar rahat şəkildə gedə bilirdi, amma müəyyən ilçələri, kəndləri var idi ki, orada həqiqətən durum acınacaqlı idi. Amma sən Qaziantepdə gördüklərin haqqında danışdın və indi istəyirəm ki, Qaziantepdən sonra hara getdiniz və orada nələrlə qarşılaşdın, onlar barədə də danışasın. Qahramanmaraşa getdik. Qahramanmaraşı görəndə mən dəhşətə gəlmişdim. Qahramanmaraş tamamilə yoxa çıxmışdı. Orada amma bir tərəfdən insanların səsi, bir tərəfdən dağıntılar altında qalan insanları xilas edən xilas edicilərin səsi, bir tərəfdən təcili yardımın səsi. Bu arada orada səs demişkən almaz. Mən belə bir şey eşitdim ki, orada hansısa bir qurğulardan istifadə edirlər və bəli, səs vasitəsi ilə nəsə tapırlar adamları. Bəli, bəli. Ona indi o barədə danışacağıq. İskəndərunda, Qaziantepdə insanlar o qədər çox deyildi. Amma sırf Qahramanmaraşda heç kim elə bir yerindən tərpənməmişdi. Yəni, hər kəs oradaydı. Bəlkə də ola bilsin, zəlzələnin baş verdiyi ərazi ora olduğuna görə hər kəsin getdiyi yer oraydı. Bilmirəm, necəsə... Yəni, epicenter orada olub. Hə, orada olduğuna görə məhz insanlar sanki belə tamaşa eləyirdilər, kimsə öz yaxınlarını gözləyirdi, amma orada daha dəhşətli, faciəvi şəkildə gözləyirdilər sanki. Xilas edicilər bilmirdi, dağıntılar altından insanları mı çıxarsın, təcili yardım bilmirdi, o ürəyi gedənlərə mi kömək eləsin. Dəhşətli dərəcədə qışqırırdılar, xahiş eləyirəm heç kəs çəkməsin, hamı dağılsın bu ərazidən. Təsəvvür xilas edicilər o qədər qışqırırdılar, xahiş eləyirəm susun aşağıdakı səsi eşidək, xahiş eləyirəm bir də dağıntılar altından çıxarılanda o aparat səsi o qədər həssaslıqla götürür ki, məsələn sən addım atsan belə sanki elə hiss olunurdu ki, o dağıntılı altında qalan insanın səsidir. Çox həssasdır. Həssasdır, səsə qarşı həssasdır və ona görə hətta xilas edicinin məndə o görüntülər də var, səsi tutulub. Qışqırmaqdan səsi tutulub ki, nə olar çəkiliş aparmayın, nə olar səsinizi sakit dayanın, heç kəs danışmasın, hamı yerə çöksün və oradan bir səs eşidəndə, bir yaşam belirtisi olanda çox sevinirdilər və dərhal işə başlayırdılar. Dur! İş makineleri susuyor. Hiçbir araba çalışmıyor. Vatandaşlardan ricam yürümesinler. Kimse yürümesi. Herkes bulunduğu yere çöpsün. Lütfen çöp. Çöp hocam. Sizden isteğim ödüm sessizliği. Bakın bu tır size ihtiyacımız var. Çöp.
Hocam çık! Hayatta kimseyi görmek istemiyorum. Çık! Orada ne çalışıyorlar be? Hocam dursun. 5 dakika. 5 dakika ayak dursun. 5 dakika istiyorum. 5. Hocam siren de yok. 5 dakika. Hazırlıyorum. Kahramanmaraş'da biz şəhərə girdik və şəhərin bir məhəllənin sonuna çatana kimi bir bina da olsa sağ deyildi. Yəni sağ deyəndə bir bina da olsa belə deyə sağlam deyildi. Hər biri çökmüşdü. Sadəcə olaraq iş gedirdi, qazıntılar altından insanları xilas eləyirdilər. Yəni bu proses idi. Bir də insanların axınını görürdüm. İnsan axını bir növdə sanki bu xilas edicilərin işinə bir mane olurdular. İnsanları kənarlaşdıra bilmirdilər sanki. Bu insanlar orada yaşayan adamlar idi. Orada yaşayan adamlardaydı. Yəni yaxınlarını gözləyənlər də var idi. Bəziləri sırf bura yardım gətirənlər idi. Bəziləri sadəcə olaraq görüntülər götürmək istəyənlər idi. Bir çoxu jurnalistlər idi. Jurnalistləri də qınamalı deyil, öz işlərini həyata keçirirlər. Kahramanmaraşda digər bölgələrə nisbətən insan axını, xilas etmə xidməti dəhşətli bəs dərəcədə. Bəs ora gedən yol necə idi? Çünki mən bəzi kadrlarda görürdüm ki, yollar məhv idi. Ümumiyyətlə bərbat, oradan nəqliyyatın getməsi mümkün deyil. Biz şəhərə girdiyimiz anda, Kahramanmaraşa girəndə dedilər bu yol yoxdur da, yəni yolsuzluqdur. Burdan sonra gedə bilməyəcəksiniz, yol çöküb. Biz başqa istiqamətimizi dəyişdik, başqa istiqamətdə getdik. Kahramanmaraşda Azərbaycan caddəsi var. O caddə tamamilə yerlə yeksən olub və biz elə Kahramanmaraşa çatan anlarda da bir nəfəri xilas elədilər, bir qız uşağını xilas elədilər. Kahramanmaraşdan sonra biz getdik Elbistan ilçəsinə. Dağlıq ərazidə yerləşir. Dağlıq ərazidir, bəli, dağlıq ərazidir, qar. Orada da dəhşətli dərəcədə digər şəhərlər kimi xarabalığa çevrilmişdi. İnsanlar soyuqda, çöldə çox çarəsiz bir vəziyyətdə idilər. İnsanlar təbii ehtiyaclarını ödəmək üçün çox çətinliklər çəkirdilər. Hansı ki, bəzi yerlərdə, biraz uzaq ərazilərdə yanacaq dondurma məntəqələri var idi ki, bəzi vaxtlarda ora gedirdilər. Çox çətin idi orada. Orada biz 2 gün qaldıq və çox çətinliklə qarşılaşdıq. Elbistanda qaldıq. Elbistanda, bəli, Elbistanda. Düzdür, yardım var idi, yemək var idi, artıq geyim gətirilmişdi, amma siz təsəvvür eləyin, o qədər soyuq idi ki, 15 dənə adyal atmışdılar üstlərinə. Gətirmişlər, yardım çox idi. 15 adyalla qızına bilmirdilər. O qədər soyuq idi. Sadəcə olaraq ocaq qalanırdı çöldə və onun ətrafında başlayırdılar sinməyə. Biz maşınla getdiyimizə görə maşınla generator da aparmışdıq. İsti çay dəmləyirdi və sanki istəyirdim, insan öz peşəsini dediyim kimi atıb sanki yardım eləmək istəyirdi. Könüllü kimi də biraz kömək elədi. Hansı ki bizim deməli Türkiyədə yaşayan Azərbaycanlı bloqer var, Nahid Abbaszadə. Allah ondan razı olsun. O uşaq getdiyimiz hər yanda gecə səhərə kimi yatmadı. Yəni mən ən azı 1 saat, 2 saat yuxumu alırdım, çünki növbəti gün işləmək var deyə. Amma o uşaq səhərə kimi o əsgərlərə, xilasedici xidmətə
Həkimlərə hamıya çay payladı. Hamıya. Düzdür, mən müəyyən vaxtlarda çay dəmləyirdim, yardım eləyirdim, kömək eləyirdim. O qədər razı idilər, o qədər sevinirdilər. Soyuq bir yerdə isti bir çay, isti bir sup onlar üçün ən kiçik bir şey çox böyük bir kömək olurdu. Aysa o, ən kiçik bir şey belə onlara o qədər yaxşı təsir eləyirdi. Hə. İnanın, heç biri şikayət eləmirdi ki, ay bizim suyumuz yoxdur, gedəcək tualetimiz yoxdur, istilik yoxdur, heç biri. Sadəcə olaraq böyük səylə, göz yaşları ilə dağıntılar arasından insanları çıxardırdılar, sonda yəni çıxartdığı insanlara görə alqışlayırdılar, dualar oxuyurdular ən azı. Biz Elbistana çatanda da bir az yaşlı qızı xilas elədilər, amma orada mənə çox pis təsir eləyən məqam nə oldu? Qız çıxdı dağıntılar arasından və bilirdi ki, valideynləri ölüb, çünki orada şahid olmuşdu o valideynləri öləndə və dedi, məni niyə xilas elədiniz? Yəni, kaş məni də xilas eləməzdiniz, mən bundan sonra niyə, yəni, yaşamaq istəmirəm də, yəni, ailə üzvlərim ölüb, mən də yaşamaq istəmirəm. Və o səs mənim, məsələn, qulağımdan gedmir. Amma xalası, dayısı çox sevinirdi və onlar bir ümidlə sanki gözləyirdilər ki, ən azı ailə üzvlərindən bir nəfər sağ qalsın və hansı ki, onlara biraz təsəlli kimi. Orada dəhşətli dərəcədə pis qoxu var idi. Həm cəsədlərin qoxusu, həm də antisanitariya vəziyyəti. Çünki ərazilərdə demək olar. Ən çox da indi Kahramanmaraşdan danışırıq. Orada daha çox insan tələfatı olduğuna görə, bəli, insan, qoxu daha çox uydu. Bir də insanlar, baxma, yediklərini atırdılar kənara. Antisanitariya vəziyyət yaranmışdı. Yəni, bu vəziyyət var idi. Başa düşüləndir məncə, çünki orada bəli, başa düşüləndir. Heç bir sanitar qovşaqları yoxdur, bütün infrastruktur sıradan çıxıb. Bəli, başa düşüləndir və yəni, bu şəraitdə belə demək istədiyim, insanlar çalışırdı, nəsə eləməyə cəhd eləyir. Və bununla yanaşı qısa məsafələrlə zəlzələlər baş verirdi. 4 bal gücündə, 5 bal gücündə. Məsələn, biz elə Kahramanmaraşdan Elbistana getdiyimiz bir yolda baş verdi. Mən ilk dəfə idi artıq zəlzəliyə orada düşlərdim, şey yaxalanırdım və sanki bir qorxu hissi yarandı məndə. Kahramanmaraşdan qayıdanda, Elbistana gedəndə yolüstü bir yerdə dayandıq və dəhşətli dərəcədə susamışdıq. Heç nə də yeməmişdik. Gördük, yolda dayanıblar, insanlara çay paylayırlar. Yemək verirlər. Dayandıq həmin ərazidə. Həmin ərazidə dayananda zəlzələ baş verdi və mən bir şeyi xatırlayıram ki, bir qadın var idi, çörək səxində çörək bişirirdi və təsəvvür eləyin, o təhlükənin altında hər dəqiqə zəlzələ baş verdikcə çölə çıxırdı, zəlzələ dayanırdı, yenidən qayıdırdı öz yerinə, çörək bişirməyə davam eləyirdi. Mən elə başa düşdüm ki, bu öz ailəsi üçün, ən azı qonşu üçün, özünə yaxın adamlar üçün nəsə tədarük görür, amma sonradan başa düşdüm ki, və eşitdim ki, o öz oğluna deyir ki, oğlum çatdı mı Kahramanmaraşda, verdim mi insanlara, çatdı mı, nə qədər eləməliyəm, nə qədər yenidən çörək bişirməliyəm və oğlunun da belə bir, baxırsan ki, qar dizdəndir, amma maşın da o qədər yaxşı bir maşın deyil, köhnə bir maşındır. Mən orada artıq Kahramanmaraşda dolmuşdum. Ta ki, burama kimi gəlmişdi. Yer axtarırdım ki, ağlayam. O hissədə mən özümü saxlaya bilmədim və o hadisəni gördüm. Bizim hadisələri xatırladım. O Xocalıda insanların əziyyətini, nə bilim 20 yanvarda bizim başımıza gələn bu fəlakətləri sanki xatırladım. Qəribə bir ağlamaq gəlib mənə. Dayana bilmirəm, ağlayıram. Hər kəs qalıb indi məni sakitləşdirməyə çalışırlar və o qadının həqiqətən böyük ürəyinə mənim ağlamağım gəldi ki, zəlzələdən qorxmur, çünki qapalı bir məkandır və o qapalı burada məkanda dağıla, hər an dağıla bilər. Hə, qayıdır təzdən o çörək səxinə çörəyi bişirir, çıxır təzdən. Fikir verdim ki, qadın çıxdı, baxıram əlləri əsir, bir 5 dəqiqə belə dayandı, dua elədi, özünə gəldi, təzdən qayıtdı bir də çörək bişirməyə. Mən orada o qədər pis hiss elədim özümə. Mən elə bir bütün hadisələri orada dərk eləməyə başladım. Başladım hönkürtüylə ağlamağa. İndi məni sakitləşdirməyə çalışırlar. Deyirəm, yox, mənə
dəyməyin. Qoyun mən o ürəyimi boşaldım, biraz sakitləşim. Ondan sonra biz yolumuza davam eləyə bilərik. Çay içdi, pul almadılar. Sonra sağ olsun bir yardımsever insan gətirib yemək qoymuşdu. Oraki kimin ehtiyacı varsa gəlib götürə bilər. Biz təbii ki, o anda yemək yemək təbii ki gözümüzə görsənmirdi və istəmirdik də. Dedi ehtiyacı olan insanlara paylayarsınız və çay içdi, yolumuza davam elədi. Səməd bir şey dediyim ki, orada təkcə xilas edicilər deyil, mədənçilər də çalışırdı. Türkiyədə bilirsiniz də, mədənçilər belə bir vəziyyətlərdə daha aktivdirlər, daha yaxşı xilas etmə işlərini həyata keçirə bilirlər. Məsələn, bir mədənçi ilə danışdım. O deyir ki, mənim deyir, babam həmişə deyirdi ki, ağlamayanda insanın ürəyi daşdaşır. Yəni, insanın gözündən yaş axmayanda ürək daşdaşır. Deyir, mən bura gəldim, başa düşdüm ki, mən uşaqlıqdan bəri gözümdən yaş çıxmayıb. Ta deyir, o vaxta kimi ki, baxdım ki, deyir, 6 yaşında bir uşaq 3 yaşındakı bacısına yemək yedizdirir və biz istədik, deyir, Allah, biz ona kömək eləyə. Dedi, yox. O ancaq mənim əlimlə yemək yiyəcək də. Deyir, onda başladım o qədər deyir ağlamağa. Və mən deyir başa düşdüm ki, uşaqlıqdan bəri mən o qədər ürəyim daşdaşıb ki, mən ağlaya bilmirəm. Yəni uşaqlıqdan bəri mən ağlaya bilmirmişəm sən demə. Hə, həmin anda deyir, çox kövrəldim, dəhşətli dərəcədə deyir mənə pis təsir elədi. İnternetdən görürdük ki, orada müxtəlif ölkələrdən xilas edicilər var və Azərbaycanlı xilas edicilər də var idi. Mənə maraqlı, sən orada bizim xilas edicilərlə rastlaşdın ya yox? Bir də hansı ölkələrdə olan xilas ediciləri gördün? Çünki bayaq dedin İsveç xilas ediciləri, onlardan başqa kimləri gördün? İsveç var idi, Yaponlar var idi, Çin, daha sonra Fransa, yəni çox ölkələrdən, İsrail, çox bizim xilas ediciləri gördün? Bəli, Azərbaycan xilas ediciləri daha çox Kahramanmaraş Karamanmaraşdaydılar. Hə, onlar daha çox can fəşanlıqla çalışırdılar. Həm də elə bir ki, Türkiyədə olmuş, bizdə olmuş kimi. Hə, canla başla çalışırdılar. Hətta qızıl tapmışdılar o dağıntılar arasından. Onları da təqdim elədilər polislərə. Belə bir kadr gördüm. Müxtəlif ölkələrdə olan xilas edicilər tonqal qalanmışdılar, onun ətrafında oturmuşdular və onlar bilinirdi ki, fərqli ölkələrdir və bir-birinin dilini bilmirlər. Sadəcə, amma nə cürsə danışırlar bir-birinə. Yəni, görürdün ki, bunlar fərqli dillərdir, amma ingilis dilində də danışmırdılar. Sadəcə, bədən dili ilə sanki bir-birini başa düşürdülər. Həm orada dağlar altından çıxmış adamlardan kimsə var deyə onların yaxınlarını. O, çox maraqlı bir səhnə. Sanki insanların ümumi bir dili yaranmışdı orada, fərqli millətlərdə olan insanların. Razıyam. Hətta bir macar idi deyəsən, xilas edici. Ondan müsahibə alırlar. Mən elə başa düşdüm ki, onun da az yaşlı qızı var evində də. O, az yaşlı bir qızı xilas eləmişdi və ona sual verəndə danışa bilmir. O qədər ağlayır, yəni göz yaşlarına boğulur da, yəni danışa bilmir bu adam. Nə qədər jurnalist ona sual verir, deyir, yox, danışa bilməyəcəm. Yəni, bu məsələdə təbii ki, din, yəni dinindən, millətindən asılı olmayaraq, türkçülər demiş, hamı bir ürək olmuşdu və çalışırdılar ki, kimisə xilas eləyə bilsinlər, kimisə xilas eləsinlər. Bir itin də orada kimisə xilas eləyən vaxtı də ölməsi məsələsi var idi. Bəzi heyvanlar öz sahiblərinin və yaxud da başqa insanların dağında altında qalan insanların yerini göstərirdilər. Dostlarım bilir, mənim pişiklərdən çox xoşum gəlir. Orada da çoxlu xilas edilmiş pişiklər vardı və bəzən biz görürük ki, insanlar itlərə qarşı, pişiklərə qarşı, ümumiyyətlə də heyvanlara qarşı çox vəhşicəsinə davranırlar. Amma o bu zəlzələ hadisəsində biz gördük ki, heyvanlar həqiqətən insanları nə qədər yaxından hiss eləyirlər. Bir çox insanın da həyatının xilas olmasına səbəbkar olublar. Bununla bağlı nəsə gördünmü, belə şeylərin şahidi oldunmu orada heyvanların xilas etdiyi insanlarla bağlı? Çox idi, Səməd. Həddindən artıq çox idi. Heyvanlar, məsələn, itlər ayrılmırdılar dağın tərazilərindən. Sanki öz, necə deyim, sahibini gözləyirdilər. Pişiklər həmçinin, çox pişik, it xilas olundu həmin ərazilərdən, çox xilas olundu. Biz də şahid olduq. Malatya şəhərində idi və orada baxdıq ki, bir oğlan dayanmadan irəli geri qaçır, sanki qaçır ərazidə. Bizə yaxınlaşdı, müsahibə vermək istəyirəm. Dedi, ay, biz də pis olmuşuq, yəqin dağıntılar arasında ailə üzvləri qalıb. Hə, müsahibə verdi, mənim 4 itim qalıb, deyir, o binanın altında. Çin klas ediciləri işləyirdi, onlara az qaldı ayaqlarına düşüb yalvarsın ki, tez eləyin, o 4 iti klas eləyin. Biz belə qalmışıq, belə donub qalmışıq, yəni bilmirik nə reaksiya verək. O bizə müsahibə də verdi ki, mənim 4 itim qalıb, mən çox həyəcanla o itləri gözləyirəm. Mən sual verirəm ki, bəs nə yaxşı siz özünüz çıxanda, yəni itləri də götürüb çıxmadınız. Deyir, mən yan binada mənim ailə üzvlərim var idi və mən qaçdım ki, onları xilas eləyim. Mən artıq qaydanda bina sökmüşdü. Hə, xilas eləyə bilmədim. Hə, Çin xilas edicilər də bütün səyləri ilə çalışırdılar ki, məhz o 4 iti xilas eləsin. Biz çox güman ki, çox təəssüf ki, orada qala bilmədik. Yəni biz o xilas etmə
əməliyyatını axıra kimi izləyə bilmədi. Çünki bu xilas etmə əməliyyatı çox uzun çəkir. Yəni 1 saat, 2 saat, bəzən səhərə kimi xarici xilas edicilər daha çox həssaslıqla işləyirlər. Bakı qayıtmamışdan qabaq olduğun ərazi hər aydı. Ona keçməzdən əvvəl Malatyada elə söhbət düşmüşdü. Yəni Azərbaycanlı tələbələrə də toxunmaq istəyirəm. Azərbaycan tələbələrinin yaşadığı bina və biz ora gedəndə dəhşətə gəlmişdik. Niyə görə? Çünki o ərazidə bir bina da olsa dağılmamışdı. Bir bina da olsa təkcə dağılmışdı tələbələrin yaşadığı bina. Hal-hazırda İşler gördüğünüz gibi devam edir. Aldığımız məlumata görə bu dəqiq bir məlumat idi. Aidiyyatı qurumlar orada yaşamağı qadağa qoyublar. Burada yaşamaq olmaz deyiblər və möhürləyiblər. Qəzalı bina olub möhürləyiblər. İnsanlar buna məhəl qoymayıblar, möhürü açıblar və girib yaşayıblar. Bizim mənə elə gəlir, tələbələrimizin bundan xəbəri olmayıb. Çünki baxma tələbədir, ucuz bir ev axtarır, gedib yaşayıblar və tələbələrimizin pis olan nədir? Tələbələr üçün bunlar ikinci mərtəbədə yaşayırdılar və bütün çöküb qalıblar altında. Yəni ikinci mərtəbədə qalıblar. Məhz onların xilas etmə iş əməliyyatı bir 5 gün, 6 gün davam elədi və hətta insanlarda belə bir ümid var idi ki, onlar evdə olmayıblar, başqa yerdə olublar, məhz ona görə onlar tapılmırlar. Mən deyim ki, hətta Azərbaycanda da hər kəs ümidlə sona qədər gözləyirdi ki, onlar xilas olunacaq. Yox, mən hər dəqiqə mən orada 1-2 gündə orada biz qaldıq və mən hər dəqiqə belə status yazırdım ki, yox hələ bizim tələbələrə çatmayıblar, ikinci mərtəbəyə çatmayıblar, 5-ci mərtəbəni dağıntılar götürürlər, sonra 4-cü mərtəbəyə çatırlar, 3-cü mərtəbəyə çatırlar. Orada da ailələr çox faciəvi şəkildə gözləyirdilər öz uşaqlarını. Hətta bir qadın dedi ki, mənim nəvəm gəlib bura, amma qonaq kimi gəlib. Burada yaşamırdı, qonaq kimi gəlib. Ailələri ordaydı, Azərbaycanlı tələbələrin mən dayısı ilə tez-tez əlaqə yaradırdım. Oradan ayrılandan sonra da və çox gərginliklə gözləyirdilər və hər kəsdə bir ümid var idi ki, uşaqlar həmin gün orada olmayıblar da. Tələbələrin valideynlərinə də başsağlığı vermək istəyirəm. Çox ağır bir dərddir. Arzulamazdım belə bir şeyi yaşamaq. Deməli, 3 tələbə geri dönüb və digər tələbələr magistraturaya hazırlaşırmışlar, digərləri dedilər, dil kurslarına yazılıblar, ona görə geri dönməyiblər. Bir çox səbəblər göstərildilər ki, hansı ki, digərləri gedəndə bunlara da təklif eləyiblər ki, gedək, amma gəlməyiblər. Mən orada bir məlumatı da eşitdim ki, Elazığda 2020-ci ildə zəlzələ baş verib və ailələrdən biri bundan ehtiyat eləyərək öz uşağını gətirib Malatya, ki, yəni oradan təhlükəsizliyinə görə bəli və Allahın qisməti gəlib elə Malatyada dağıntılar altında qalıb. Almaz, sən çoxlu şəkil gətirmisən. Mən istəyirdim ki, bu şəkillərin haqqında danışasan. Haradan bunları yığmısan, niyə gətirmisən? Bir-iki kitab da var burada. Deməli, yol boyu şahid olduğum mənzərələr, insanların əşyaları, şəkillər adama o qədər pis təsir eləyir. Onların bəlkə də bu dəqiqə qalan yeganə əşyası, yeganə olaraq qalan xatirə məhz bu şəkillər idi ki, hansı ki mən onları yerdə gördüm və hər birini yığmışam, gətirmişəm özümlə, niyə gətirmişəm? Mən bildim ki, orada yəni bu işlər haray həşirdə bu yəni yada düşməyəcək. Ona görə özümlə götürdüm ki, hansı ki bəlkə mən bunu sosial şəbəkələrdə paylaşaram. Ən azından sahibləri, əgər sahibləri yaşamırsa, bir hansısa bir qohumu, hansısa bir belə deyək, yaxını, tanışı görər və mən onları böyük məmnuniyyətlə çatdıra bilərəm özlərinə. Burada bir Fotorenk adında digital fotoqraf studiyası və laboratoriyası belə yəqin ki toy şəkilləri çəkilmişdir. Bəli, bir də qızımız Figen ilə oğlumuz Kəmalın toyuna çağırıblar. Yəqin ki bilmirəm onların yaxınları bəlkə ola bilər, qohumları ola bilər ki, biz onlara bu şəkilləri təqdim eləyə bilərik. Çünki insanların yeganə bəlkə də qaldığı əşyası bu fotolardır. Burada və onlar üçün köhnə şəkillər də var. Bu şəkillərin əksəriyyəti lentlə çəkilib. Mən belə ehtimal edirəm ki, 90-cı illər, 80-90-cı illər, 2000-lərin əvvəli. Çünki şəkillər öz keyfiyyətinə görə belə görünür. Bu şəkilləri də almaz, yəqin ki, bunların kimsə sahibi çıxsa olaraq qaytarmaq istəyir. Əlbəttə, mən niyə görə bu şəkilləri gətirmişəm? Bəlkə illər keçəcək və bu şəkillərin sahibini
İndi yox, sonra tapacağıq, bəli. Bəlkə illər keçəcək, bu şəkillərin sahibinə mən necə deyim, bu şəkilləri çatdıra biləcəm. Bəlkə indi paylaşacağım sosial şəbəkələrdə, deyəcəklər mənim yaxınlarımdır və yaxud da mənim şəkillərimdir. Mən bilirdim bunlar itib batacaq orada. Məhz ona görə mən bu şəkilləri gətirdim ki, onlara çatdıra bilim. Bu şəkillər fərqli bölgələrdəndir, yoxsa anlamadım? Yox, mən bu şəkilləri tapmışam Elbistan ərazisindən. Elbistan ərazisindən, bəli. Bir də kitablardır, yəqin ki, bu kitabları artıq vermək, kiməsə vermək üçün yox, sırf yerdə gördüm və istədim götürəm. Çox kitab var idi, mən hamısını götürə bilmədim. Amma bəzi kitablar var ki, onları istəmədim, dağıntılar altında qalsın, yerdə qalsın. Bu şəkillər mənə o qədər pis təsir eləmişdi, Səməd. Mən indi bilmirəm bu şəkillərdən hansı insanların yaşayır hazırda və yaxud da yaşamır və əşyaları yox. Bu 21 il əvvəlin dəvətnaməsidir, kimsə saxlayır. Burada tarix yazıb 2001-ci il. Mən onu demək istəyirəm. Bu çox köhnə dəvətnamədir, kimsə saxlayıb. Amma biz ondan tapa bilərik, hansı ki bu şəkillərin sahibini. Burada belə qeyd olunubdur, babası Nafi Yinanc, babası Cəlaləddin Sevinclər, bölük başı Əhməd Atasayar. Belə deyə düyünü. Ola bilsin ki, Səməd. Bu 22 il əvvəl olan köhnə dəvətnaməsidir. Bax, burada var, kardeşim Kərim, bu cansız hayatıma bakaraq beni hatırlarsın. Belə bir yazı var, bu əskərli şəkildir. Və kitablar var, buzdolabındakı köpək adında belə bir kitab var və Jules Verne'in Esrarlı Ada belə bir kitab da var. Kitablar çox idi, Səməd, yerlər dolu kitab idi. Yəni, mən təəssüflər olsun ki, hər birini gətirə bilmədim. Bu digər şəkilləri də mən götürə bilmədim. Çünki niyə götürmədim? Düşündüm ki, orada, məsələn, Elbistanda sahibsiz idi, heç kəs yox idi, götürdüm. Amma həmin ərazidə, məsələn, tələbələrin yaşadığı bina var idi. O binanın altında da şəkillər çox idi. Amma düşündüm, onların yaxınları oradadır və onlar götürə bilərlər həmin şəkilləri. Amma həmin mən bu şəkilləri tapdığım ərazi tamamilə heç kəs yox idi və mən bildim ki, hər kəs bunu yəni götürməyəcək və o dağıntılar arasında qalacaq, itibat olacaq, torpağa qarışacaq. Düşündüm ki, indi götürməyim daha yaxşıdır, bəlkə zamanla bunu təqdim eləyərəm, bəlkə indi sosial şəbəkələrdə sənin podcastın vasitəsilə biz yayımlaya bilərik, kimsə görər və bu şəkilləri istəyər. Mən də bunların bir qismini yerləşdirərəm, bəlkə kimsə tanıdı, bildi. Bəli, onlara qalan yeganə bir xatirədir. Yəni olsa, evindən çıxan yeganə bir xatirədir, yeganə bir necə deyim, onların yəni əşyasıdır, anıdır, hə. Yəni ona görə mən bunları itirmək istəmirəm və istəyirəm ki, öz sahibinə çatsın. Hər bir bölgədə olduq. Antakya idi, mən səhv eləmirəmsə, orada böyük bir daş düşmüşdü şəhərin mərkəzinə. Yəqin ki, bu dağdan düşmüşdü. Yəni qaya bilmirəm, olur, qaya, hə, düz şəhərin mərkəzində idi və onu hələ götürməmişdilər. Bir də zeytin bağları deyirlər. Yəni o bağ belə ikiyə ayrılmışdı. Yollar ikiyə ayrılmışdı. Adam dəhşətə gəlirdi. Elə yollar var, tamamilə bağlanmışdı. Oradan getmək mümkün deyildi. Mən elə edir ki, ümumiyyətlə bu hadisələri həm şahidi olan, sən canlı şahidi olmuşsan, doğmalarını itirən adamlar güclü bir psixoloji travma alıb. Psixoloji insan travma alanda, o barədə danışanda biraz yüngülləşir. Onu düz deyirsən, Səməd. Narlı kəndinə getmişdi və adam ailə üzvünün, 11 ailə üzvünü itirmişdi. 11 ailə üzvünü. Və o bizə danışdıqca, mən müsahibə aldım, ondan çox yaxşı qarşıladılar. Bizə hətta dedi, bizim evimiz təmir olsun, mən sizi mütləq yenidən dəvət eləyəcəm. Mən onları Azərbaycana dəvət elədim, sanki bir dostlaşdıq. Yəni, o dedi ki, mən neçə günlərdir o qədər dolmuşam ki, yəni danışmağa sanki bir yer axtarırdı və mən müsahibə aldım ondan, bütün ürəyini boşaltdı bizə, danışdı bizə və mən orada bir şeyin şahidi oldum ki, yəni insanlar orada sanki təbəqiyə bölünmüşdü. Bir qisim donuq bir vəziyyətdə hadisələri izləyirdi, bir qisim sadəcə olaraq fəryad eləyirdi, bir qisim isə Allahın bir bəlası, təbiət hadisəsi kimi qəbul eləyib həyatlarına davam eləyirdi. Məhz o qadın düşünürdü ki, bu təbiət hadisəsidir, 11 ailə üzvünü itirib, təsəvvür anasından tutmuş digər yaxın ailə üzvlərini Allaha isyan etmirdi və təbiət hadisəsi kimi qəbul eləyirdi. Türkiyədən yayımlanan xəbərlərdə də görürük ki, bəzi binalar yanaşı olan binalar dağılıb, bəzi bir il əvvəl tikilmiş binalar dağılıb. Ümid edirəm ki, yəni o adamlar ki, bu binaların tikilintisinə məsul olublar və məsuliyyətsiz yanaşıblar. Onlara görə insanlar yaxınlarını itiriblər, binalar dağılıb, yəni mülkləri, canları əldən gedib. Onlar tezliklə məsuliyyətə cəlb olunanlar və öz cəzalarını alarlar ki, bundan sonra ən azından
azından hardasa bina tikəndə buna məsuliyyətlə yanaşsınlar insanlar və bu insanların cəzalanması onlara da bir ondan dərs çıxarsınlar ki, belə eləmək olmaz. Səməd danışdıqca yadıma düşür, düz vurğuluyursan, hansı ki bir ailə var idi. Həmin gün toylar olmuşdu. Yəni həmin gecə toylar olmuşdu və həmin gecə dağıntılar altında qalıb ikisi də həlak olmuşdu. Bunun faciəsini, bunun necə deyim, onu necə insan bilmir onu necə ifadə eləsin. Gör necə böyük bir fəlakətdir. İnsanların ən xoş günü, bir-birinə qovuşduğu gün sən qalırsan dağıntılar altında və həlak olursan. Bundan böyük faciə mən təsəvvürümə gətirə bilmirəm. Xilas edicilər elə bir vəziyyətdə xilas eləyirdilər ki, təsəvvür ata öz qucağına almışdı evladını ki, ona zərbə dəyməsin. O şəkildə çıxartdılar donmuş vəziyyətdə. Ana öz uşağını qucağında belə. Mən neçə günlərdir ki, sanki heç kəslə danışmıram. Bu mövzuda danışmaq belə istəmirəm. Adamın sanki yarası təzələnir yenidən. Amma bir yandan sən də düz deyirsən ki, insan danışdıqca daha çox rahatlıq tapır, daha çox. Hətta doluram bəzi vaxtlarda deyirsən peşədir. Peşə insan jurnalist deyirlər biraz soyuqqanlı olmalıdır. Amma elə hadisələrdə artıq nə peşə qalır, insan özündən tək qalanda, yadına düşəndə kövrəlirsən, ağlayırsan. Biz türkləri hər zaman güclü görmüşük, özümüzə qardaş görmüşük, böyük qardaş kimi görmüşük. Həmişə də güclü görmək istəmişik. İstəmişik, hə. Amma biz orada artıq onların biraz belə, necə deyim, çarəsizliyini görəndə biraz da adama o pis təsir eləyir ki, biz həmişə sizdən biraz dəstək almışıq, sizi böyük qardaş kimi görmüşük. İndi onların belə biraz, necə deyim, ağır günün görəndə, düzdür, pis təsir çarəsiz görəndə, aciz görəndə insan istər istəməz pis təsir eləyir ona ki, yəni inan dünən qız yanımda türk mahnısı qoyub, inan qulaq asa bilmirəm. Deyirəm nə olar saxla onun səsini. Elə bir qulaq asa bilmirəm. Elə bilirəm hamı belə qəribə bir hüzündədir və o onu atlata bilmirəm sanki də. Yəni ona qoymadım, icazə vermədim ki, o türk mahnısını səsləndirsin də. Yəni mənə həqiqətən bilmirəm indi mənə bu qədər pis təsir eləyən, məni bu qədər yandıran bir hadisə gör ordakı insanları necə dəhşətə gətirib, gör o ailəsini elə ailələr var ki, tamamilə ailələr yoxa çıxıb, yəni həlak olublar. Bir ailənin neçə üzvü həlak olub. Keçən il bizə qismət oldu ora getmək. Mən də ilk səfər idi mənim üçün Türkiyəyə. Orada o yaranan o əlaqə, o ünsiyyət ki, sən görürsən nə qədər bizim həqiqətən bir-birimizə yaxınlığımız var. Xalq olaraq, mədəniyyət olaraq, dil olaraq, kültür olaraq. Yəni bütün cəhətlərdən o yaxınlığı görmək onlardan. Və indi elə sən ki, deyirsən həmişə biz onları güclü görməyə alışmışıq. Biz sinema ilə bağlı getmişdik. Zəlzələ təzə baş verəndə bizim qrupumuz var, WhatsApp qrupumuz. Orada yazışdıq ki, bəs nə cür eləyək də bir yardımlar toplayaq, nətərsə göndərək. Bizim dostlarımız vardı, Türkiyədə mənbələr soruşduq ki, hara yardım göndərmək olar. Hələ onda bu orqanizə formada deyildi. Sonradan artıq başladı yayılmağa, applicationlarda yerləşdirdilər ki, nə cür yardım eləmək olar. Amma bu əlaqənin olması həm adam gedəndə bir yerdə tanış olanda, ondan sonra daha yaxın olandan sonra sən acını da daha yaxından hiss eləyirsən. Mən inanıram ki, bunun öhdəsindən gələcəklər insanlar və o dağıntıların üzərində daha möhkəm binalar, daha güclü bir Türkiyəni qura biləcəklər. Çünki Türkiyə xalqında bu potensial var. Orada həqiqətən çox savadlı insanlar var, öz işini sevən insanlar var, məsuliyyətli insanlar var. Baxmayaraq ki, bu dağılan binaların əksəriyyəti bəzi insanların məsuliyyətsizliyi üzbatında olub. Çünki artıq yəni müasir zamanətdə belə binalar inşa eləmək olur ki, onlar davamlı olur. Tabii. Ən azından insan tələfatı az olur. Bir də Səməd, yaxşı vurğuladın, onu da deyim ki, o şəhərlərdə, mən o şəhərlərə baxdım, hansı ki dağılan şəhərlərə. O qədər gözəl şəhərlərdə, o qədər gözəl şəhərlərdə, dağlıq ərazidə, qəşəng binalar, o qədər gözəl şəhərlər. Mən bu dərəcəsi təsəvvür eləmirdim. Mən bu dərəcədə təsəvvür eləmirdim ki, bu qədər gözəl şəhərlərdə. Və mən orada qeyd elədim ki, vallahi billahi deyirəm, bundan qabaq mən bu yay düşünürdüm ki, Türkiyənin bütün şəhərlərini gəzim. Və orada dedim ki, kaş mən bu səbəbdən gəlməzdim. Kaş mən ya əvvəl gələrdim bu şəhərlərin bu gözəlliyini görə bilərdim, ya da yenə gələrdim, amma görməzdim. Bu səbəbdən, bu ağrıdan görməzdim. Hə. Ən təsir eləyən məqamlardan biri də odur, mən danışdıqca yadıma düşür, hamilə qadınların çıxarılması. Səməd, onlar mənə o qədər toxunurdu, o qədər pis olurdu. Hələ dünyaya göz açmayan bir, nə bilim, uşağın o dağıntılar arasında qalma, ananın o uşağı necə xilas eləmək istəyib,
onları təsəvvür elədikcə adam dəli olmaq həddinə çatır ki, adam istər-istəməz ana həmişə öz övladını bağrına basmaq istəyir. Amma o hamilə qadın necə onu qorumaq istəyib, hansı şəraitdə qorumaq istəyib və bir Elbistandaydıq, biz kürdüydülər, çox idi adamlar, çox idi qohumları falan. Mən o uşaqlarla söhbət elədim, dedim mənim xalası qızı idi deyəsən orada qalan, hamilə, 6 aylı hamilə qalmışdı, o qədər üzü tanınmaz haldaydı, əlindəki qolbaqdan tanımışdılar, yoldaşı da İngiltərədə idi, həmin vaxta gəldi çatdı, çox dəhşətdi, özlərini o qədər divara, yerə vururdular ki, təsəvvür eləyə bilməzsən, yəni o ağrını, o qolbağından məsələn tanımışdılar ki, hansı ki adlar yazılan bir qolbaq idi, ondan tanımışdılar. O mənzərəni sən ekrandan biraz başqa cür görsən, biraz uzaq, olsan, uzaq olursan, amma birə-bir yaxınında olanda, birə-bir yanında olanda tamamilə ayrı bir mənzərə olur. Allah yenə də deyirəm, o binaları o şəkildə tikən insanların bəlasını versin. Allah, necə deyim, onların, bilirəm ki, onlar yetəri qədər öz cəzalarını çəkəcəklər, vicdan əzabı çəkəcəklər, şansı ki, o binaları necə o şəkildə tikib insanları məhvə doğru aparıblar. Bir də bir şey də deyim ki, bundan sonra elə Azərbaycanda da demək istəyirəm ki, elə Azərbaycan insanı da, digər türk insanı da fərqi yoxdur. Ev alanda baxmasınlar, ay ucuzdur bu evə gedim, alım və yaxud da necəsə tələb eləsinlər haqlarını, pul verirlər, fərqi yoxdur. O da çarəsizlikdən olur. Məncə, əksər hallar insanlar daha çox pullar olmur deyə daha aza, ucuza qaçırlar. Seçimləri olmur, ondan dolayı olur. Amma yenə də bir... Səməd, daş göydə ovalanıb tökülürdü. Hə, o əlbəttə. Təsəvvür edirdi. Qaldırırdılar daşı. Daş göydə qaldıra bilmirdilər ki, onu tullantılara aparsınlar. Əlində ovulurdu. Daş insanın əlində necə ovula bilər? Bunlara baxanda düşünürdün ki, hansı bir də onu göstərdilər, televiziyada da göstərdilər. Bir dükan var idi, heç bir boşqab da yerə düşməmişdi və onu binanın birinci mərtəbəsində o tikən bütün binalar da sağlam qalmışdı. Bu eləyə bilibsə, bunu məsuliyyətini dərk eləyə bilibsə, siz də eləyə bilərdiniz. Bir də TOKİ binaları var idi, hansı ki, bütün ərazilərdə TOKİ binaları sağlam, gözəl, bir çat belə yox idi həmin binalar. Onu da yaxşı tikmişlər və bildiyim qədərlə onu dövlət tikib. Düzdür, bəzəyi yox idi. Bəzəkli deyildi, amma xarici görünüşdən görünüşü möhkəm idi. Yəni, belə binalar da var idi. Sənin sözlərinə qoşuluram, Allah rəhmət eləsin deyirəm. Mən elə başa düşürəm ki, sən demişsən, bu faciədən sonra da güclü bir Türkiyə kimi geri dönəcəklər və psixoloqlar işləyir hazırda, insanlarla işləyir. Biz bir vakfda olduq və ortada gördüm ki, psixoloqları artıq cəlb eləyiblər, koordinasiya artıq tam şəkildə həyata keçirilir. Düşünürəm ki, psixoloqlar və insanların könüllülərin sayəsində onlar ayağa qalxacaqlar, daha güclü olacaqlar. Bu zaman alacaq. Səməd, deyim ki, bu bəlkə də 5 günə, 10 günə olmayacaq. Zaman alacaq. İllərlə vaxt gedəcək. İllərlə vaxt gedəcək, amma düşünürəm ki, daha yaxşı, daha güclü İnşallah. Geri dönəcəklər. Mən başa düşürəm ki, bu çətindir. İstənilən insan bir çətinliyi görəndən sonra onu təkrar danışanda bunu gözünün önündə canlanır. Bu nə qədər çətin olduğunu sənin üçün başa düşürəm. Amma buna baxmayaraq gəldim, bizlə də paylaşdın. Təşəkkür edirəm. Mən Azərbaycana qayıdanda artıq yolda başa düşdüm ki, heç bir şeyə naşükürlük etmək olmaz və bir işi sabaha saxlamaq da olmaz, planlamaq da olmaz. Görəcəyin işi bu günün işin sabaha qoymaq olmaz. Bu hadisələr bizə onu daha da dərs oldu. Bəli. Ona görə də naşükür olmamaq öyrəndim və düşündüm ki, bəzən biz deyirik ki, filan yeməyi yemirəm, istəmirəm, amma orada o çətinliyi görəndən sonra su tapmayanda, yemək tapmayanda və başa düşürsən ki, insan ac qalanda, susuz qalanda hər şeyə məcbur olur. Bir sözlə naşükür olmayaq və əlimizdə olanların qədrini bilək. Bəli, sevdiyimiz insanlara da sabah deyərəm, bir sücün deyərəm, onu eləməyək, küsülü də qalmayaq. Elə adamlar var idi orada, üsyan eləyirdi ki, mən ondan küsülüydüm. Kaş mən onu bir dəfə görüm, barışım, yəni ondan halallıq alardım, elə sağollaşardım. Təşəkkür edirəm və bir daha Türkiyə xalqına başsağlığı diləyirəm. Hələlik.